Heç cümçüsü oynamaq istəyərdim. Amma ayağıma görə qapçı dayanırım. Onun üçün əngəl yoxdur. Mənim ayağım anadan gəlmə belə idi. 10 dəfə əməliyyat olub. Maniyələrə meydan oxuyan. Gözündən qoyan kimi qatırlar, yerində futbol oynayırlar. Mübariz. Əsl azarkeş. Bu olan məhəbbəti onu stadionlara gətirir. Kənandan yaxşı futbolçu çıxa bilər. İnamla addımlayan, məqsədindən dönməyən Kənanın hekayəsi. Futbolçu olmaq istəyirəm. Fotodan üstün Kənanın ümidləri. CBC Sport'ta.